Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən şəhid ailələrinə və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə Bakı və bölgələrdə daha 100 mənzil və fərdi ev verilib. Qeyd edək ki, Prezident Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusunun möhtəşəm zəfər əldə etdiyi 44 günlük vətən müharibəsindən sonra dövlət başçısının göstərişi əsasında şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olanların mənzil təminatı proqramı 5 dəfə genişlənib. Vətən müharibəsindən sonra 5000-dən çox mənzil və fərdi evlər verilib. Bunu jurnalistlərə açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov deyib. O əlavə edib ki, bu həssas kontingentin sosial dəstək tədbirləri davam etdirilir. Bugün xoş günlərdən biridir. Biz şəhid ailələrimizə və müharibə əlilliyi olan şəxslərə növbəti 100 mənzil və fərdi evləri veririk. Bunlar Kürdəxanı, Ramana, Abşeron, eyni zamanda 13 digər bölgələrimizdə və regionlarımızda həyata keçirilir. Ölkə prezidentinin müvafiq sərəncamı ilə şəhidlərin ailələri və Qarabağ müharibəsi ilə əlaqədar əlilliyi olan vətəndaşlar da daim diqqət və qayğı ilə əhatə olunduqlarına, bugün yeni mənzil və fərdi evlərlə təmin edildiklərinə görə Prezident İlham Əliyevə minnətdarlıqlarını ifadə ediblər. Bugün bizə göstərilən bu diqqət və qayğıya görə ilk növbədə mən cənab Ali Başkomandanıma minnətdarlığımı bildirirəm. Biz bugün evlə təmin olduq. Həqiqətən çox sevindim. Mənim sevincimin bugün həddi hüdudu yoxdur. Hər bir insan istəyər ki, öz evi, öz ocağının ışığı yansın. Bugün bizə mənzillə təmin elədilər və çox böyük təşəkkürümü bildirirəm. Qürur hissi keçirdirəm, kədər hissi keçirdirəm. Yəni hisslərimi ancaq bu cür hiss keçirdə bilirəm. Çünki qürur hissi keçirdirəm ki, Azərbaycanın torpaqlarının işğalında mənim yoldaşımın adı da çəkilir və onun da qəhrəmanlar sırasında adı gedir. Tədbirdə həmçinin şəhid ailələri və müharibə iştirakçılarının sosial təminatının gücləndirilməsi, məşğulluğun təminatı, reabilitasiya xidmətləri ilə əhatə olunmaları istiqamətlərdə həyata keçirilən ardıcıl dəstək tədbirlərindən də bəhs olunub. Qeyd edək ki, şəhid ailələrinə və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə post-müharibə dövründə 5100, bu il 600, ümumilikdə ötən dövrdə 13900 mənzil və fərdi ev təqdim olunub. Aygün Carçıyeva, Həzrət Bayramlı, APA TV.